Bunun özü təqdim edin, zəhmət olmasa. Əlbiliyor, Məlahət Hacı bəy qızı. Kanalımıza müraciət etmişsiniz, müraciətiniz nə ilə bağlıydı? Oğlumun xəstəliyi ilə bağlı. Biraz ətrafı danışa bilərsiniz, zəhmət olmasa. Bəli. Oğlum 2008-ci ildən əskəriyə göndərdim, sağlam. İdman Akademiyasını qutarmışdı. 7 əskəriyə 4 aydan sonra xəstə oldu, gəldi. O xəstə, bu xəstə gəldi, qospitalda xeyla yatırdı. Bir 4 ayca malıcı götürdü. Gəldi, biraz yaxşı oldu, bir ilə, iki ilə kimi. Yenə gördüm, vəziyyəti gərginləşir. Sumqayıtda yatırdım. 2 dəfə Sumqayıt bancısında yatırmışam. Deməli, bu malıcı götürür. Malıcını götürəndən xeyla sonra bir az müddə, bir il, iki il yaxşı olur, yenə həmin vəziyyəti geriyə gedir ki, yaxşılığa doğru gedir. Mən... Bu xəstəliyin diaqnozu nə olur, nə deyirlər, yəni ki? Beyin xəstəliyidir də, beyin xəstəliyidir. Nədən sonra yanalıb bu beyin xəstəliyidir? Əsgərliyə gedib gəldi, qorxdu orada. Orada vuruşmuşdu, nə desə bilmirəm, qorxmuşdu. Axır, qorxudan yaranan xəstəliyidir. Bu müalicəsi Azərbaycan daxilində yoxdur. Demək olar, yoxdur da, mən dəfələrini o banicada yatırtmışam. Müalicəsi demək olar ki, yoxdur. Xaricə müraciət istəyərdim, eləyəm. Ona da imkan yox. Kanalımız vasitəsində kimdən kömək istəyirsiniz? Kim baxsın sizə, kömək edilsin? Köməkliyə qalanda xalqımdan xahiş edərdim. Mənə kömək edilsin. Mən o atasız böyülmüşüm. İmkanı olan əlinə tutsun, mən onu ayağa qaldırım. Caban deyil. Çünki cavanlığına yazıq gəlsin, dövlətlə. Xalqımın kömək eləsin o. Yalvarıram, çox xarj edirəm. Özüm də xəstəyəm. Deyirəm, gözümü yumuram, boynu yaran getməyim balamdan. Mən bilirəm ki, mənim xalqım canı yanandı, əldən tutandı. Yalvarıram, heç olmazı bunu mənə kümək eləsin də mən o malıcı yaparım. Xaricəmi, nə deyim, valla harada malıcəsi varsa ora apara bilim, imkanım yoxdur, benzinirəm. Bildirmişdiniz ki, burada bir İranlı təbrizli bir həkim vardı, o malıcı eləmişdi. Bəli. O qəbulu baha olduğundan... Çox bahadır, çox, çox. 40 manat qəbuludur, 20 manat da iynə vurur, 60 manat. Hər ay görə gedəsən. Qardası bir 3 ay çəkir o malıcı. Ondan sonra yaxşı olur, yenə geri qayıdırmaq. Tam malıcı olunmur da bu oğlan. Tam malıcı olunmur. Xəstəliyi tam malıcı olunmur. Olunmur. Mən də istəyirəm cavandır da, qoy tam malıcı olsun. O da özünə yer tapsın da cəmiyyət içində. Bu adam özünə yer tapa bilmir cəmiyyət içində. Dəcə ailədə özünə yer tapa bilmir, nəinki cəmiyyətdə. Kim işləmirəm, başım aşağıdır, ailə qabağındadır.